Gədəbəy rayonunun Novosaratovka, Çobankənd, Novoivanovka avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamına uyğun olaraq Azər Avtoyol Açıq Səhmdar Cəmiyyəti tərəfindən müvafiq işlərə başlanılıb. Novosaratovka, Çobankənd, Novoivanovka avtomobil yolunun uzunluğu 9,6 km-dir. Yol, torpaq və çınqıl örtüklüdür. Layihəyə əsasən yol 4-cü texniki dərəcəyə uyğun olaraq inşa edilir və 2 hərəkət zolaqlı olacaq. Yol yatağının eni 10 metr olmaqla, yolun hərəkət hissəsinin eni 6 metr, hər iki istiqamət üzrə bərkidici zolaq da daxil çinlərin eni 2 metr təşkil edəcək. Bu yolun tikintisi kət cəmaatından elə bil bu kəndə qızıl bağışlayıblar. Cənab prezidentimizə uzun ömür, can sağlığı arzu edirik ki, bütün bizim buradan birinci qərəbəllərə yol buraxdılar, indi də buraya buraxdılar. 4 saat oraya edirdik, indi 40 dəqiqə edirik. Hazırda torpaq işləri həyata keçirilir. Yol yatağı və yol əsasının tikintisi aparılır. Layihə çərçivəsində suların ötürülməsi üçün su boruların və su keçidlərinin tikintisi işləri də aparılacaq. Torpaq işləri yekunlaşdıqdan sonra yola asfalt beton örtüyünün döşənməsinə başlanılacaq. Ümumilikdə yolun 60 min kvadrat metr sahəsinin 2 qat olmaqla asfaltlanması planlaşdırılır. 9,6 kilometrli Novosaratovka, Çobankənd, Novoivanovka avtomobil yolunun tikintisi tərtib olmuş qrafikə uyğun texnoloji ardıcılığa riayət olunmaqla aparılır. Qeyd edək ki, söz gedən yolun tikintisi ilə 5 yaşayış məntəqəsinin 7000 nəfər əhalisinin gediş-gəlişi xeyli asanlaşacaq. Bundan başqa, inşa olunacaq yeni yol kənd təsərrüfatının və turizmin inkişafına da gətirib çıxaracaq.